Amerika Birleşmiş Ştatlarının vasitəçilik etdiyi üçüncü ateşkəs heç 5 dəqiqə çəkmədi. Ermənistan tərəfi Azərbaycanın rayonlarını, kəndlərini, mülki şəxsləri atəşə tutmaqla razılaşmanı yenə pozdu və bu bir daha Ermənistan rəhbərliyinin əsl niyyətini göstərdi. Ekspertlər bildirir ki, Dövlət Departamenti və ATƏT-in Minsk qrup həmsədrlərinin 25 oktyabr tarixli bəyanatında atəşkəslə bağlı Ermənistana konkret tələblər irəli sürülmür. Humanitar atəşkəsin icrası ilə bağlı Ermənistana konkret tələblər irəli sürülmür. Bu bəyanatda qeyd olunmalıdır ki, ATƏT-in Minsk qrupu, həmsədr ölkələr Ermənistana öz Azərbaycanın işğal olmuş ərazilərindən, işğal etdiyi ərazilərdən ordusunu çıxartmalı və bir tərəfli qaydada atəşkəsə imza əməl etməlidir. Yoxsa hər dəfə hər iki tərəfi atəşkəsə əməl etməyə çağırırlar, Azərbaycan buna icra edir, buna riayət edir. Lakin əvəzində Azərbaycanın dinc yaşayış məntəqələrinə operativ taktik raket komplekslərindən zərbə endirilir. Ermənis tərəfi indiyənə qədər güman edir ki, hansısa bir üçüncü tərəf bu münaqişəyə müdaxilə edəcək. Ermənistan rəhbərliyin fərqli-fərqli ölkələrə zəngləri, səfərləri elə yalnız onu göstərir ki, təşvişdədirlər və istəyirlər ki, elə münaqişə hələ ki davam etsin və kimsə müdaxilə eləsin. Amma onu anlamalıdırlar ki, heç bir böyük dövlətin milli marağına uyğun deyil, işğalçı tərəfə dəstək eləsin, dəstək göstərsin və bu münaqişə müdaxilə eləsin.